eşk olsun Azərbaycanımıza. Gün ortanız xeyirli, uğurlu olsun. Həftəmiz, həftənin ikinci günü olsa da, bizim həftəmiz hələ indi başladı. Ona görə də hər kəsə bolluca uğur arzu edirəm uşaqlar. Bəli, Azərbaycanım, vətənim, şanım, şöhrətim, qürurum. Elə buradan da dünyanın hər bir yerində yaşayan həm vətənlərimizi, soydaşlarımızı ürəkdən salamlamaq istəyirəm. Dünəndən etibarən yəqin ki, artıq hər kəsin xəbəri var və bizim də ürəyimiz, könlümüz hal-hazırda elə Xankəndində döyünür və onu da demək istəyirəm ki, o aksiyaya bütün heyət olaraq qatılmağa biz də hazırıq. Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində Azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri Qarabağ İqtisadi Rayonu ekoloji terora son qoyulması tələbi ilə keçirdiyi aksiyalar var və səhv etmirəmsə bugün də səhər saatlarında artıq ikinci partiya aksiyacılar yollanıblar. Bəli, artıq oradadılar və onu da qeyd eləmək istəyirəm ki, Xankəndi istiqamətindəki aksiyalara qoşulmağa inanın ki, biz hamımız könüllüyük və hamımız da hazırıq. Biz elə haştağımız bəli günümüzün və ümumiyyətlə məncə elə bu həftənin də ən qabal haştağı ondan ibarətdir. Xankəndi istiqamətindəki aksiyalara qoşulmağa hazırıq. Biz canımızla, qanımızla fəda etdiyimiz gənclərimizin qanı ilə o Xankəndində bayrağımızı ucatmışıq və təbii ki, elə ona görə də necə ki, qəlblərimiz, ürəyimiz onlarla bərabər döyünür, o torpaqlarda döyünür, elə bu saniyələrdə belə hamımız öz qürur hissimizlə aksiyalara qoşulmağa da hazırıq. Belə hazırda da Azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının nümayəndələrinin Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində keçirdiyi aksiya davam edir. Qanımızla, canımızla biz oradakı o aksiyaya qoşulmağa hazırıq. Həştəğimizi də beləcə qeyd edərək xəbər ətərə başlayırıq. Dilara xanım, xoş gəldiniz. Necəsiz? Sağ olsun, necəsiz? Yaxşı. Mən ümumiyyətlə az ingredient görəndə mətbəxtdə birdən-birə təəccüblənirəm ki, yəni bu az ingredientdən və xanımların evdə əlinin altında olan ərzaqlardan biz nə cür maraqlı bir şey hazırlayacaq? Bu günlər biz toyuq langeti hazırlayacaq, amma tərəzli langet. Çərəzli, qozdu, ancaq qozdu langet. Qoz, fındıq, badam. Qoz da var, badam da var, fındıq da var. Ay, nə gözəl, nə gözəl. Yəni, qonaqlarımızı doyuracaq da bugün. Əlbəttə ki. Arıqlayıb, əldən ayaqdan gedir Aksana, yaxşı qidalandırmaq lazımdır. O boyda güc sərf eləyiblər, o boyda əzab-əziyyətdən keçiblər, dönüblər. Bu adamlar dönüblər. Ona görə də onları yaxşıca yedirtmək lazımdır. İngredientləri ekranda tamaşaçılarımız da görür, xanımlar da görür. Nar bu dəqiqə hər bir evdə var. Yəni, narı dənəliyib, heyif eləməyin, yeməklərdə istifadə edin, geçsin. Bəli, əlbəttə ki, təbii ki, salat var. Çuğundurlu, turşulu salat. Nar istifadə edəcək. Həm salatımız var, həm də isti yeməyimiz var. Mən vaxt itirmək istəmirəm və Dilara xanım mətbəxtdəki öz işinə başlasın. Çünki qonaqlarımız gözləyir. Ona görə test sponsorlarımıza da təşəkkürümüzü bildirək. Bəli, dönənlər artıq döndülər. Hər iki mənada mən bunu qeyd edirəm. Həm film olaraq döndülər, indi kim necə döndü, orada nələr döndü, hansı planlar döndü, hansı üzlər döndü. Döndü. Hansı söhbətlər döndü? Təbii ki, bunu filmdə biləcəksiniz. Amma mənim üçün də film sektoruna böyük dönüş məhz yenə onlarladı. Çünki onlar da döndülər. Salam! Bu xoşbəxt mənzildə hamının can deyib, can eşitliyi bir yuvada sizi görməyə şadam. Yiyəyin, içəyin, əylənə, pasif olaq da. Məncə də. Bravo, bravo. Heç biriniz cəsarət elib dilimizə belə gətirə bilmirsiniz ki. Bugün dönənlərin günüdür. Mən bunu içirəm. Hər iki dünyanı görmüş insanların sağlığı. Gəlin, belə bir oyun oynayaq. Hamımız telefonum açıq şəkildə qoyaq masanın üstünə. Kimə nə zəng gəldisə, açıq mikrofonda danışacaq. Necədir? Məncə maraqsız oyun. Mən razıyam. Mən oynayıram. Dünəndən oynayıram. Bu da mənim telefonum. Bu da mənim telefonum. Görək, ilk mesaj və yaxud zəng kimə gələcək?
Gel telefonlarımızı dəyişək. Doğrudan mümkün deyil var. Neçə kişisən? Yaxşı da kişiyəm. Hoppa! Yasifdir. Qoy mikrofona. Deməli, siz bundan qabaq da görüşmüsünüz baş-başa. Bir nə olur, eləmə deyək. Nə eləmə eləmə? Bəlkə sən telefona cavab verəsən. Dön çalırdı. Cavab verim də. Cahancım, nasılsın? Kimə almışsan sırğanı? Tanımadan, yalan danışırsan, hə? Sən qulağında heç deşik yoxdur. Sırğanı necə taxacaqsın? Adam kimi oturardıq, adam kimi də qərar verib, adam kimi də ayrılardıq da. Sevam, sən Səfərin telefonuna baxırsan. Tanımadın bunu adam sənə, ürəyim darıxmışam yazı. Bir də bu nömrəyə zəng vurma. Bitti Səfər, bitti! Ha nədir, siz deməksiniz, mən kişilərlə yatmışam, ama? Burada kim məndən başqa adam öldürür? Ha busuz da siz, ha busuz. Sən bu oyunu şeyləməsəydin, hamımız mələk kimi adamlarıydı. Orada, orada deyir ki, hamımız mələk kimi adamlarıq. Valla bu filmdən sonra kimin mələk, kimin şeytan olduğu artıq üzə çıxacaq. Nəinki filmdə, hətta bütün dost tanış arasında da. Dönənlər döndülər, Fariz Əliyev, Aksana Rəsulova, Oktay Mehdiyev. Xoş gəldiniz, səfalar gətirdiniz. Gəlirsiniz. Xoş gəldin. Aksana, Aksana'nın yüzüldü gönlə. Sənlə. Sən demə başı-qarışıb dönərlər. Ay, Faris mən, xoş gəldiniz. Necəsiniz? Oktay mən, necəsiniz? Sağ olun. Xoş gəldiniz. Harada eləşək. Ürəyiniz harada istəyir, orada. Ay, mən elə sevinirəm ki, bu film sektorundakı durğunluqdan sonraki belə bir bomba patlayır yaradan. Ölürəm də o bombalar üçün. O bombanı da siz partladırsınızsa, yəni. Mən isə Aksana Rəsulovanı onsuz da tanımayan yoxdur. Əslində, Fariz Əliyevi də tanımayan yoxdur, amma mən yenə də qeyd edim təbii ki. Hər haldan yəni bunlara baxanda əlbəttə ki, mən tanımırlar. Fariz Əliyevi tanımayan özünü tanımır. Filmin senari müəllifi, baş prodüser və illərdir də bizim yaxın dostumuz. Bir çox deyir, o aktorların öz senarilərinin ətrafına yığan bizim, daha doğrusu mənim həmişə adlandırıram, amma dədə-dədə, bax o dədə dediyim insandır. Elə bir ləqəb qoymuşsan ki. Bəli, dədədir, çünki hər şeyə ad verməklə məşğul olub bu günə qədər. Nəyəsə, bu təbii ki, başqa bir mövzudur, sonra danışarıq. Necəsiz? Hələ ki, yaxşı. Filmin həyəcanı ilə, amma çox... Oktay bəy, mən qəribədir, yəni o boyda kinolarda, o boyda tamaşalarda oynur, amma televiziyanın qəribə bir dənə abavası var. Bax, iki dəqiqə bundan qabaq Oktay mənim həyəcanı saxlamaq olmurdu. İndi həyəcanlıdır. İndi biraz yaxşıyam. Gülüşünüzdə o həyəcanı hiss elədim. Keçəcək indi birazdan. Amma o filmdəki həyəcan məncə tamam fərqlidir. Çox fərqli bir senari, dönənlər. Yəni, bu teaserlə əslində hamının marağına artıq səbəb olmuşsunuz. Və hər dəfə mən baxanda tüklərim biz-biz olur. Çünki elə bir ki, hamımız onun qorxusunun içində giririk. Adam düşünür ki, mən olsaydım, neyiniyə bilərdim orada, hansı rəzizə düşə bilərdim. Mən olsaydım, neyiniyərdim. Deməli, Dönənlər filmi, Fariz Əliyevin filmi. Dönənlər, gördüyünüz kimi, Respublikanın ən yaxşı aktorlarının bir araya gəldiyi və qeyri-adi senarisindən fərqlənən bu film ayın 28-dən etibarən kinoteatrların hamısında mı olacaq? O, böyük bir dərddir. Hələ ki, bütün kinoteatrlarda yayımlanmaq məsələsi böyük bir sual altındadır. 90% yəqin ki, olmayacaq. Biz bunun mübarizəsini aparırıq, amma bizim əlimizdə deyil məsələ. Çox istəyərdik ki, mən o gün verilişdə də bir söz dedim, əslində, indi biz bir film adamı olaraq arzulamalıyıq ki, bizim film inşallah Arazın Otayna da nümayiş olunsun. Ay, inşallah. Amma təsəvvür edin ki, vəziyyət elədir ki, biz hələ ki arzu edirik ki, Bakının bütün kinoteatrlardan nümayiş olunsun. Yəni, bu çox pistir. Biz özəl film sektoru bütün dünyada belə olub da, yəni özəl film sektorundan inkişaf edib. Çünki bu, bir film qoyulan maliyyə çıxmalıdır ki, bu geri dönüş eləməlidir ki, bunu ikincisi səkilsin, üçüncüsü səkilsin. İnandırımsın ki, elə aktorlar var ki, o ancaq, məsələn, təbii ki, illərlə teatrda çalışırlar, tamaşalarda oynurlar, amma film başqa bir şeydir. Yəni, filmdə biz onları tanıyırıq. Nə qədər senaristlər, nə qədər rejissorlar istedadlı, nə qədər
kadr arkasında işleyen ne kadar istedatlı insanların emeği çıxır üzə, onları tanıyırlar. Başka onlara meydan verilmezse onları biz işini harda görə bilərik. Ona göre de özel film sektörü bir şey ki pulu yani biz özümüz tapırıq veririk. Elbette ki bunu hiç kim bizi məcbur eləmir ama müəyyən bir şeyler var ki o kömək olmalıdır. Bax mən o gün də dedim, təsəvvür edin ki Azərbaycan televiziyalarında yalnız xarici kinolar və xarici verilişlər nümayiş olunur. Bu necə ola bilərdi? Yəni yerli verilişlər, yerli seriallar inkişafa gətirir, çıxardır. İnşallah hələ ki arzu eləyirik, amma cuman edirəm ki bu da nə vaxt özəlliyi. Yəni biz dövlət olaraq, millət olaraq birləşib yəni o boyda torpaqlarımızı geri aldıq. Artıq televiziyalar birləşib bugün. Biz hər bir kanalın aparıcılarını belə dəvət edirik, onlar bizi dəvət edir. Yəni burada belə birliyimiz var. Bircə bu kinoteatrlarla bağlı bu birliyi heç cür düzəldə bilmədik. İnşallah görək, inşallah. Doğrudan böyle bir problemdir. Bu, burada görüşler olmalıdır. Burada həm dövlət qurumundan insanlar olmalıdır, bu sahəyə aidiyyatı olanlar, burada kinoteatrlar rəhbərləri, burada film çəkən prodüserlər, burada söz sahibləri oturub bir masada bu məsələnin bir çözüm tapılmalıdır. Yani özümüzünkilərdir də, qazanan da özümüzünkilər olacaq. Siz də qazanacaqsınız, onlar da qazanacaq, aktorlarımızın əməyi dəyərləndirəcək. Çünki bugün inanın ki, aktorlar barəsində də biraz bizim o yaralı tərəfimizdir. Çünki Fariz müəllim də dediyi kimi elə aktorlar var ki, ancaq onlar filmə çəkilərək oradan aldıqları məvaciblə dolanırlar. Bizim elə yəni kölgədə qalan bugün nə qədər aktorlarımız var. Amma bu məsələləri biz gələn verilişdə danışarıq. İnşallah. İndi qayıtmaq istəyirəm mən filmimizə. Oksana. Mən əslində orada sevgi romanından sonra tanınız məni orada Zümrüt sarı saçlarımla. Mən özümü özüm tanımıram belə baxanda. Vallahi mən Aksana gülüşüylə, mimikalarıyla, göz yaşıyla onu belə hər yerdən tanıyaram. Əslində bu film üçün, məhz bu film üçün deməli bizim quruluşçu rəssamımız və geyim rəssamımız ümumi rejissorumuzla bərabər təbii ki belə bir nəticə çıxartdılar ki mən saçlarımı saraltmalıyam, tam saraltdım və inanın ki filmin çəkilişindən sonra dərhal qaraltdım saçımı. Məncə də. Yo, mənim amma yəni Zümrüt ona görə deyir ki ən azından mən oxşamadı ona görə. Amma həqiqətən də yaraşan söhbəti var. Obraza uyğun belə bir rol idi. Mənim belə deyə də obrazım bu filmdə geri dönənlər filmində ən saf obrazlardan biridir. Amma o saflıq hara kimi qalırsa. Ha, hara kimi qalırsa və ümumiyyətlə o saflıq necə o transformasiya deyilən bir şey var da. Yəni həmin o problemlərin içində necə büruzə göstərir özü, necə yəni o saflıq dönür saf olmayan bir şeyə. Yəni bilirsiniz necədir? Bu filmin böyük bir konsepsiyası var və insanlara böyük bir mesajı var. Yəni bunu etmək istəmədən öncə ya da ki etmək istəyəndən öncə bunu bir fikirləşmək lazımdır, bir həyatınızı düzgün formada yaşamaq yani lazımdır. Ürəyim doludur, mən belə başlayam. Yox, senarini. Mən ürəyim sənlə başlayacaq, 28-i qala olsun filan. Ondan sonra bir o ki var danışacaq, buradan kadrları göstərə. Deməli, filmin qısaca senarisi bundan ibarətdir ki, bunu əslində bir çox gənclərimiz yaxşı bilər. Çünki neçə ölkədə var bu film? 17 ölkədə və bu il 18-ci ölkə Azərbaycan oldu. Bəli, 17 ölkədə çəkilən bu film 18-ci olaraq da Azərbaycan daxil oldu. Və mən düşünürəm ki, ən yaxşı tutarlı və ən yaxşı Azərbaycana uyğulanmış versiyası elə bizdə də olacaq. Mən bundan yəni əminəm. Senari belədir. Necədir? Yox, onu demək istəmirəm. Bir toxunmaq istəyirəm ki, deməli bu film əslində İtaliyada yaranıb. Bu filmin ssenarisi İtaliyada yaranıb və İtaliyadan sonra bir çox Stan, Çin, nə bilim Ruslar çəkiblər, çox bəyənirəm. Türkiyə çəkiblər, Meksika çəkib, Cənubi Koreya çəkib. Bəli, bəli, Cənubi Koreya çəkib. Yəni biz ümumiyyətlə bu filmin təbii ki Fariz bəyin təşəbbüsü ilə gəldi ora. Sağ olsun ki bizə güvəndi, inandı. Biz ora o filmlərə baxanda biz ümumiyyətlə bütün ölkələrin bu filminə baxdıq. Hamısına baxdıq ki, baxaq görə yəni harda fərqlilik var, harda nə. Biz başa düşdük ki, bilirsiniz, təbii ki, orada elə bir konsepsiyadır ki, masadır, o aktorlarda onlar eyni olmalıdırlar. Yəni konsepsiya budur, eyni olmalıdır və situasiyada eyni olmalıdır. Amma hər ölkənin özünə öz mentalına uyğun, mentallığına öz, uyğun. Bizə də öz Azərbaycan mentallığımıza uyğun gözəl bir mənə elə gəl bilmirəm, bu bizim filmdə deyə demirəm, amma valax mən onu deyim ki, səmimi deyirəm sizə, mən o filmlərin hamısına baxmışam şəxsən və deyə bilərəm ki, bizim film ən vizual baxımdan çox gözəl olacaq. Yəni, bizə uyğun olan nə əlavə elədi sonra? Mən maraqlıdır da, yəni.
Yani mental bu telefon problemi tək Azərbaycan üçün yox, ümumiyyətlə bütün dünyada bu biziz qara qutudur da, bu şübhə toxumudur. Bir də şübhə biraz baxış bucağı var. Məsələn bu filmin özündə də düzdür, xarici ölkələrdə orada əslində onlarda balans eynidir, amma bizdə yəni kişi və qadın təbii ki bizim üçün eyni deyil. Bizim qadına başqa münasibət var, cəmiyyətdə kişiyə başqa münasibət var. Amma burada biz sizin tərəfdən görünəndə ola bilsin ki kimsə xəyanət, kimisə hərəkətdə xəyanət kimi görünür. Amma başqa bucaqdan baxanda o xəyanət kimi görünmür. Və bizdə ayrılmalarda da, nə bilim mübahisələrdə də axıra qədər oturub masa arxasında onu çözmürlər. Mən nəsə görmüşəmsə, nəsə bəli, bilmişəmsə, mən artıq onu öz gördüyüm kimi, ola bilsin ki, kimsə mənə bundan əvvəl bir-iki dənə söz deyib, axıra kim deyib, bizim filmdə də var. Məsələn, bir bank işçisi ilə danışır, kredi götürür. Sözünüzü. Telefondan kəsim. Telefondan kəsirəm. Biraz da reklam tərəfə. Reklama gedək, qayıdaq. Salam. Bu xoşbəxt mənzildə hamının can deyib, can eşitliyi yuvada sizi görməyə şadam. İçəyin, əylənə, pozitiv olaq da. Məncə də. Bravo, bravo. Heç biriniz cəsarət elib dilinizə belə gətirə bilmirsiniz ki. Bugün dönənlərin günüdür. Mən bunu içirəm. Hər iki dünyanı görmüş insanların sağlığı. Gəlin belə bir oyun oynayaq. Hamımız telefonu açıq şəkildə qoyaq masanın üstünə. Kimə nə zəng gəldisə, açıq mikrofonda danışacaq. Necədir? Məncə maraqsız oyundur. Mən razı. Mən oynayıram. Dünəndən oynayıram. Bu da mənim telefonum. Bu da mənim telefonum. Görək ilk mesaj və yaxud zəng kimə gələcək? Gəl telefonlarımızı dəyişək. Doğrudan mümkün deyilmir. Neçə kişisən? Yaxşı da kişiyəm. Hoppa! Yasifdə. Qoy mikrofonu. Deməli, siz bundan qabaq da görüşmüşsünüz baş-başa. Bir nə olur, eləmə deyək. Nə eləmə eləmə? Bəlkə sən telefona cavab verəsən. Dən çağırıq. Cavab verim də. Cahancım, nasılsın? Kimə almışsan sırğanı? Tanımadan, yalan danışırsan, hə? Sən qulağında heç deşik yoxdur. Sırğanı necə taxacaqsın? Adam kimi oturardıq, adam kimi də qərar verib adam kimi dairələrdik də. Sevam, sən Səfərin telefonuna baxırsan. Tanımadığın adam sənə ürəyim darıxmışam yazı. Bir də bu nömrəyə zəng vurma. Bitti, Səfər, bitti. Ha, nədir, siz deməyirsiniz, mən kişilərlə yatmışam, amma. Burada kim məndən başqa adam öldürür? Babusuz da siz, babusuz. Sən bu oyunu şeyləməsəydin, hamımız mələk kimi adamlarıydı. Söhbət kişilərdən gedirdi. Kişilərdən gedirdi söhbət bu mahnıda. Bəli. Sabahınız xeyir olsun. Heç birində bir qram vəfa yoxdur. Yoxdur. Adamı belə səhsiz atıb gedir. Salamın, sonra nəsizsən bilin. Sabahınız xeyir olsun. Salamlayıram hər birinizi. Sabahınız deyəndə ki, mən indi durmuşam yəqin mənə üçün sabah. Gün ortanız xeyir olsun, bəli. Salamlayıram bütün tamaşaçılarımızı, bütün ayrıb sevərləri, xalqımızı. Mənim dostum, canım ciyərim, Fariz müəllimi. Digər müəllim adını bilməsəm də, amma Oktay müəllimi, bəli, salamlayıram, xanım sizi salamlayıram. Və gecikmişəm biraz, üzr istəyirəm, elə sizdən də, tamaşaçılarımızdan da biraz. Yəni, heç olmayan şeydir, amma yatıb qalmışam. Valla, heç narahat olmayın. Siz gələnə qədər biz sizin Vəfa Yox mahnısını bu dəqiqə filmə uyğulamışıq deyə. Çox uyğunlaşırdı, elə bildim ki, filmin soundtrackıdır. Dönənlər filminin bugün də burada həm də təqdimatını edirik deyə. Əməli başda o vəfasızlığı onlar o filmdə üzə çıxardırlar. Dönənlər o hansı filmdir, Faiz? Telefon qoyurlar masanın üstünə. Mən istəyirdim, bax, haradasa bir iki gün bundan qabaq anonsunu gördüm, hələ anonsunu gördüm. İstədim, deyim ki, Faiz, bax, o qədər mövzu var, qoy oturmuşuq yerimizdə sakit, bax, dolanırıq, eləmə də belə qardaşım. Problem yaradır. Amma doğrudan da aktualdır, həqiqətən də aktualdır. Ümumiyyətlən, Fariz haqqında mənə sual versilər, mən saatlarla danışaram. Sağ olun, var olun, təşəkkür. Mən ona müəllim də deyirəm, ona qardaş da deyirəm. Çünki Farizlə həm səmmi, həm ciddi, həm iş, həm belə. Yəni, biz Farizi çox istəyirik. Fariz həmişə məhsuldar insan olub. Yəni, o insan, hələ mənim yadıma gəlir, lap
bir məkan var idi, orada yığışırdıq, indi adını çəkmək istəmirəm. Orada Fariz, belə deyək, hələ aktorların xəbəri olmadığı senarini bizim üçün 3 dəqiqənin içində elə danışırdı ki, biz artıq o filmə baxırdıq, yəni insan özü filmdir başdan ayağa. Yəni onun beynini analiz elə söz görəcəksiniz ki, orada rejissorlar, operatorlar, nə bilim, aktorlar. Yəni Fariz, biz səni çox istəyirik. Yəni təşəkkür edirəm. Hamı səni çox istəyir və bu sənə motivasiya verməlidir ki, daha da irəli, daha da böyük işlərə. Və Azərbaycanda da film mövzularında da o aktuallığı tutmaq lazımdır. Və bəlkə də Fariz özü də məsələn ssenaristdir. Nə qədər ssenaristlərlə çalışır, o qədər nə bilmə yetirmələr filan, o işləyənləri saxlayır, işləməyənləri yola salır. O başqa bir mövzudur. Amma ətrafında həmişə peşəkarları toplamağı da gözəl bacarır. Məsələn, Oktay müəllimi biz illərdir tanıyırıq. İllərdir də maşallah o səhnədən kənara çox çıxışınızı görməmişdik sizin. İstər Sumqayıt Dövlət Teatrında, Yux Teatrının həmçinin aktorusunuz, aparıcı qüvvələrindən birisiniz. M Teatrı, hansı ki son bir neçə vaxtdır ki, mən həm sözbaz verilişində, həm də elə burada M Teatrının da uğurlarından danışırıq. Heyəti az olsa da, kiçik olsa da, bugünkü gündə uğurları çox böyüdü. Siz Aksana'nın qarşısında biraz utanıram, çünki o instinktə gedib baxa bilmədim. Özüm efirə verdim, amma gedib hələ də baxa bilməmişəm. İnşallah gəlib baxarsa, hələ olacaq tamaşaçılar. Yəni uğurlu insansınız əslində. Və uğurlu olaraq da uğurlu işi seçib ora daxil olmaq istəyirsiniz ki, tutarlı olsun. İndi illərdir özünüzün də adınız, sanınız var. Heç kim istəməz ki, baxılmayan bir şeyə çəkilsin. Əlbəttə, Zümrüt xanım, onu çox düzgün qeyd elədiniz. Mən özümə borc bilirəm. Uğurlu insanlar dedikdə, təbii ki, biz filmin ssenarisini müzakirə eləyəndə çox fikirləşdik ki, burada elə bir ansambl olsun ki, fərqli olsunlar. Həm xarici görünüşdən, həm yaş etibari ilə, həm, misal üçün, burada bizim Respublikanın əməkdar artisti Dilara xanımla biz danışanda əslində iki dəfə, Aksana xanım da bilir, iki dəfə imtina elədi. Bəli, bəli. Çünki bilirsiniz necədir? Bəli, film biraz başqa elə bil ki, mərhələdir mi deyim, bir başqa dalğadır, biraz riskli filmdir. Amma çox sağ olsun ki, axırda bizə dəstək oldu, gəldi, təşəkkür edirəm. Elcan bəy, misal üçün biz onu daha çox görmüşük komediya filmlərində. Elcan bəy çox yaxşı, maraqlı, çox obraz yaradıb. Aksana xanım özü. Yenə ağlayır Aksana bu filmdə. Mənim əziz dostum və bu filmdə həm yaradıcı tərəfdən də mənə kömək olan və filmin aparıcı qüvvələrindən biri Ziya Ağa, bəli, bu dəqiqə, yəni maşallah olsun, inşallah bu filmdən, təbii ki, biz tanıyırıq, amma bu filmdən sonra bir daha sübut eləyəcək ki, yəni biz də çox sevinirik ki, Azərbaycanda bizim belə aktorumuz var. Bəli, var və onları çox çıxarırıq. Səmimi Fərhad çox sağ olsun, təklifimizi qəbul elədi, Günay Əhməd çox sağ olsun, Oktay bəy təbii ki, çox sağ olsun, biz danışdıq, bizim münasibətimiz yox idi, amma biz Ziya bəylə danışanda, məsləhətləşəndə kim ola bilər? Yəni, təbii ki, mən görmüşdüm oyunlarını, amma biz aktorda, aktor istedadından əlavə insani münasibət, ədalət, çox həlim olmaq. Yəni, mən fəxr edirəm Oktay bəylə, valla. Üzünə demək kimi olmazsa. O filmə sizin kimi adam niyə lazım idi? Sima olaraq inandırıcı. Məsum. Heç vaxt, heç vaxt telefonla artıq əsir mesajın gələ bilməyəcəyi bir insan olaraq, tip olaraq, məncə. Bir də deyim, sonra yardım çıxmaqsın. Filmin rejissoru bizim istedadlı dostumuz Vüsal Hacı Qədirin rejissorluğu ilə oldu film. Bəh, bəh, bəh. Vüsal, salamlıram burada. Bəli, operator Şahmar Səfəroğlu çox istedadlı operatordur. Qeyradi beyni var, gözü var. Sinari də mənə kömək olub. ARB televiziyasının işçisi, həmin zar verişin redaktoru Əzəmi Əsədullah çox istedadlı insandır. Biz də ümumiyyətlə, truppa o qədər səmimi, o qədər bildiyiniz üçün bir evin içində çəkdik və adam o ev, özdə çəkişlər gecə çəkişləri idi. Yəni, əslində çox, film çəkişi qutarandan sonra Adil Oktyabrlə danışırıq, bir ay keçmişdi, hələ də rejim qayıtmamışdı. Çünki bir 10 gündən çox biz məşq eləmişdik, ondan sonra 10 gün çəkiliş, gecə ancaq səhər yatmaq, yəni rejim bildiyimiz dəyişmişdi. Aydın, telefonu qoyarsan ortalığa, açıq aydın. Yox, doğrudan, bilirsiniz, bizdə biraz fərqlidir. İndi yəqin dostlarım da mənə təsdiqləyərlər. Bir göz ailədir, oturmuşuq hamı, Simeyka düz. İnstagrama zəng eləyirlər, aç. Yəni, var da, bu da var artıq. Var, var, var. Sən də
baxırsan təbii ki götürmürsən, amma orada o canlanan o gələndə bir yaş şəkil gələr, ya nə bilim isim gələr. Yəni hətta niyə eləyirlər? Belə baxırsan biraz diskomfort yaradır, amma mən bir başqa bir şeyə toxunmaq istəyirəm. Yəni iki dənə mövzum var bu, yəni dostlarımızın işi ilə bağlı. Birincisi bizdə həmişə bu deyirlər bizdə kino industriyası getdi də daha nə bilim heyf dördü köhnələr. Bunu deyən yəni çox da cəmaət düzdür. Amma bu günləri bax bu Farizgili o fikri dəyişiblər. Ümumiyyətlə çətindir bir insan çünki həm komediyanı mükəmməl təqdim eləyəsən, həm faciəni. Yəni bu böyük bir ustalıq. Farizgili çox şey dəyişəcəklər 28-dən sonra, inanın mənə. Yəqin ki yaxşılığı olsun da. Çox şeylər dəyişəcək. İnşallah. Gənclərin bir yerdə yığılmağının səbəblər olacaq. Neçə ailələr məhv olacaq. Neçə sevənlər bəlkə də oyun dəbə düşməyinə dəbə düşəcək, amma yenə də heç kim məcbur etmək eləmir. Mən bir sirrin üstünə açmaq istəyirəm yaradıcılıqla. Çünki oxşar bir paralel bir xətt gördüm. Mən özümü bilirəm. Məsəl üçün mən musiqi məktəbi bitirməmişəm. Ədəbiyyat üçün qapı döymüşəm, amma getmişəm, maraqlanmışam şeir, söz, bunu öyrənmişəm. Mən özümə sual verdim ki, bu günləri mən nə üçün, yəni 5-10 min adam, yəni insan ətrafıma yığa bilmişəm. Musiqi isə məndən də güclü musiqiçilərimiz var. Mən o sirrini özümdə onda tapdım ki, biz biraz sözlü xalqıq. Yəni şeirə, ədəbiyyata, sözə meyilli xalqıq. Və mən orada, yəni payız gəldi, uçdu getdi quşlar, sən də getdin, bax yağdı yağışlar. Bu artıq bizim, yəni loqo beynimizdə var da, musiqi səslənsə söz artıq dilimizdədir. Mən istədim deyim, elə bir söz tapım ki, hamının demək istədiyi amma heç kimin demədiyi olsun. Məişət sözləri ilə, bildiyimiz kimi, salam necəsən, bunları musiqiyə salmaq, amma çox da bayağılaşdırmamaq. Yəni, salam necəsən, nə var, nə yox, de, bu normaldır. Amma filan kəs necədir, zaten bunları musiqiyə salma, bu cür bayaq olar. Və Farizin işlərində bax o var. Hamının göstərmək istədiyi amma heç kimin göstərmədiyi. Yəni, bax, o mövzu hər evdə var, var, yoxsa yox, var. Var. Hər dost arasında var, yoxsa yox. Valla, əminəm, çox da müəllimdə yaşayıb oradakı səhnələrdən hansısa bir məqamı. Orada ən dramatik, ən çətin obraz Oktay bəy də. Çünki bir dənə, təbii ki, anonsda bilinir o. Orada bir Oktay bəy oynadığı obraz, orada bir istəyib ağıl işlətsin ki, çünki telefonların modelləri demək olar ki, aşağı yuxarı, hamı da eynidir. Hə, gedək dəyişək telefonu. Telefonu dəyişib, amma kaş ki dəyişməzdi. Hə, bax. Amma çox acizana durumdur ya o, artıq gör nə keçirdir, bu indi oturmuşuq qonaqlar, xanım yanımda, yəni yaşım başım, o çox yəni ağır bir şeydir, onu da alınmaz da indi. Özdə problem də ondadır ki, mən vəziyyətim, mən bu hadisəyə görə mənə məsələm açılıb ortalığa qoyulmalıdır, onu mən yola verə bilərdim. Yəni, normal şəkildə yola verə bilərdim. Cəhə istədim o vəziyyətdən çıxım, getdim özümü ondan da daha ağır bir vəziyyətə saldım. Onu indi tamaşaçılar baxanda bilinəcək ki, yəni o elə bir şeydir ki, hətta həyatda özüm belə danışanda bilirsə fazla özüm tarım ki, yəni yaxşı bir şeydir. Biz onu daha çox həmişə bəylərdən şübhələnirik, bəylərdən bilirik. Amma bu teaserdan belə məlum olur ki, Aksanam da hansısa bir işin üstü açılır orada. Yox, orada əslində mənim də işimin üstü açılıb, mənim oradakı olan həyat yoldaşımın da bir neçə üstü açılıb. Hələ demək olar ki, filmin rus dilində razvyazka deyirlər də, yəni ən kulminasiya nöqtəsi bizim davamız oldu. Yəni çox pis bir şey oldu, hədsiz də, yəni deyilməz bir pis bir xəbər oldu və hamı şokda oldu və ondan sonra artıq demək olar ki, o maskalar əgər bir az çıxarılmışdısa, artıq hamının maskaları yerə atıldı sadəcə və hər kəs özünü, o belə deyə də, çılpaq vəziyyətdə gördü. Yəni, mələk simasından çıxdınız. Tamamilə, tamamilə çıxıldı və... Dilara xanımda nəsə var orada? Bax, orada nə var? Bir dənə üzr istəyirəm. Dilara xanım... Bax, bir dənə mən nəyə qeyd eləmək istəyirəm? Təbii ki, bu telefonları qoydur masanın üstünə söhbət adamı ancaq birinci ağlına xəyanət gəlməsin. Biz orada elə bir dənə şəxsi dostla dostun arasında elə söhbətlər ola bilər. Dedikodu olur, dalca danışmaqlar olur. Bir də bu filmdə bunun bilsiz hansı tərəfdən yaxşıdır. Sən bir hadisəni görürsən, bayaq dedim, ona məhz bu rakuşdan yanaşma. Hərdən elə olur ki, balaca bir şeyin üstündə dava qırğınlar olur, amma üstündən bir az keçəndən sonra baxırsan ki... Onun nə qırcılız bir şey olur. Yəni, sənin ağlın səni başqa yer aparır. Səhər şeyin kökü səbirdir.
səbirlə qoy zəng eləyən danışsın, görək niyə danışır, nəyə danışır və o danışıqda görək sənin yanındakı olan adamın nə dərəcədə günahı var. Ola bilsin ki, bəlkə qarşı tərəf daha çox buna meyillidir, heç, yəni sən günahı sənin yanındakı insanın üstünə atma. Gör, bu, nə qədər bu işdə günahkardır, nə qədər burada bunun bir suçu var. Yəni, insan bir dənə söz, bir dənə kəlmə eşidən kimi onu suslamaz, ailə dağılmaz, nişan üzüyü qoyulmaz stolun üstünə. Bir səbirlə yanaşmaq lazımdır. Dilarə xanım niyə orada qanı qara başlayır? Yəni, əslində... Ev sahibəsidir. Hə, başlangıc elə oradan başlayır. Çünki təklif də oyulur. Problemdən başlanır. Bəli, bəli, bəli. Yox, mən sizə söz deyim. Birinci, o haradan başlayır? Telefonda ən böyük məsələ var. Bizdə indi trailerdə biz onu çox açıb ağartmamışıq. Övladla ananın arasında da orada çox ciddi bir problem var. Yəni, övlad, siz elə bir ərköyün böyüdü, siz necədir? Övlad baxır ki, ana əgər onu çox sıxırsa, ataya daha çox sığınır. Ata çox sıxırsa, anaya da... Misal üçün, ana ilə qızın arasında orada çox ciddi bir uçurum var. Ana ondan çox narahatdır və filmdə siz onu görəcəksiniz ki... Və səbəbi də tapılacaq. Bəli, bəli, səbəbi də tapılacaq, bəli. Yaxşı, teaserin sonunda qapı açılır və hamı belə təəccüblə baxır. Kimdir o gələn? Fariz bəyliyim, şapılı, supılı. Yəni, orada bitir həm film, filmi kulminasın... Yox, orada bitmir, orada bitmir. Yox, orada bitmir. Bitmir. Bitişdi. Yox, o bitişdi. Yəni, əksinə daha da belə əcaib bir şey olur o hissədə. Bəli, əcaib bir şey olur. Mən ən çox xoşuma gələn filmdə bilsiz nədir? Yəni, əslində bunu bir az çox danışmaq kimi çıxmasın, üzr istəyirəm. Bir evin içində baş verən hadisələrdir. Bu çox çətindir. Birinci bunu həm yazanda, həm çəkəndə, həm aktör oyunda. Biz nə yoxşu? Elə bir ki, aktör çıxır səhnəyə və 2 saat səhnə arxasına keçmir. 2 saatdə səhnə, ona oxşar bir şeydir. Amma adam filmə baxanda adam bilmir o vaxt necə keçir. Çünki hadisələr o qədər asla deyildiyi söz kimi. Hamı əvvəldə, bəli, buyurun, əsla elə deyil, necəsiz, nə var? Yəni, belə axırda ilahi nə baş verir? Həyatda da elədir, 5 nəfər oturur söhbət edir. Balaca bir münaqişəsində bəhs edir ki, hamı onun içində. Çölə çıxanda, Allah ki, elə vaxt olur, məclisdə oturur söhbət edirsən, orada altdan telefonla yazışırlar ki, nə çox danışdı, nə danışır olur? Yəni, söhbət ancaq sevgi məhbətdə deyil. Bu filmdə həm dostluqlar, həm ailə münasibətləri, həm qlobal məsələlər, həm bugün bəlkə də həyatımıza bəzi yerlərdə son qoyan telefon söhbətləri və s. və ilaxır. Yəni, hər bir şeyə bir toxunuş var. Bizdə də hal-hazırda bütün toxunuşlar ancaq reklamı görsədir. Ötən həftədə paytaxtımız qonaqlı qaralı oldu. Bu dəfə Alişan və Yalın şəhərimizdə konsert proqramı ilə çıxış etdi. Hər iki müğənni mikrofonumuz önünə keçərək özəl açıqlamalar verdi. Hər zaman Bakıda sizi görmək necə gözəldir? Valla, benim üçün də öyle. Çox heyecanlıyım. Çox mutluyum burada olmaqdan. Uzun yıllar beklədim bugün üçün. İnşallah çox güzel olacaq. Buraya hər gelişimdə çox heyecanlanıyorum. Çünki buraya hər gelişimdə böyle kardeşlerimin yanına gəlmiş gibi hissediyorum. O yüzden ben de onlara en güzel müzik akşamını yaşatıp inşallah Türkiye'ye dönmek istedim. Yenilikler var. Yeni bir şarkı var. İnşallah önümüzdeki günlerde var. Yeni bir şarkı var, bir düet var. Müğənni Samir Bağırov uzun aradan sonra yeniden görüntüləndi. Bağırovun xeyli çəki alması gözümüzden kaçmadı. Əməkdar artist Cavanşir Məmmədovun evindən xeyriş sədası gəldi. Müğənninin nəvəsi rəfiqənin həm ərasimi baş tutdu. O, qoğumu ilə ailə həyatı qurmağa hazırlaşır. Dikkat çəkən məqam isə onun nişan üzüyünün qiyməti idi. Üzük nə az, nə çox düz 28 bin manat dəyərindədir. Meyxanaçı Namiq Qaraçxurlu çoxdan da danışılan yeni layihəsini təqdim etdi. Sənəçi bu dəfə Əminə Şirinlə işbirliyi quraraq meyxana dedi. Bəstənin müəllifi elə Namiq Qaraçxurlunun özüdür. Ekran işinin rejissoru isə Emin Əliyevdir. Bizə qədmədən qalırdı yadigardı meyxana. Bizə qədmədən deyilən sözdür, şuardı meyxana. Bizə qədmədən deyilən sözdür, şuardı meyxana.
Müğənni Xatun Əliyevanın yenidən plastik əməliyyat etdirdiyi ortaya çıxdı. Bu haqda sənətçi özü məlumat yaydı. İfaçı bədən şəkilləndirmə etdirərək artıq pillərindən azad olundu. Sözbaz bu dəfə də gündəmi alt-üst elədi. Layihənin özəl adam rubrikasını bu dəfəki qonağı teleaparıcı Afaq Gəncəli oldu. Gəncəli keçmiş həyat yoldaşından danışdı. 23 yaşında ailə qurdum, 25 yaşında da evladım oldum. Yaxşı, niyə ayrıldın bəs? Əslində bunu hamı o qədər versiyalar irəli sürür ki. Yox, versiya irəli sürmək lazım deyil. Sadəcə olaraq olur da, yəni insan... O hiperaktivliyinə görə. Yox. Yox, əsla, Rusça demək istəyirəm, əsla. Sadəcə olaraq, mən günü bugünə qədər, düz dünyasını dəyişib, Allah rəhmət eləsin, amma günü bugünə qədər deyirəm ki, çox gözəl, ilk gündən günü bugünə qədər deyirəm, çox gözəl insan idi, çox gözəl xasiyyəti var idi, heç bir bizim, yəni, elə bir böyük bir davamız, elə bir böyük bir insiziyyətlə baş vermədi. Oldu, anlaşılmamazlıq baş verdi, istər onun tərəfindən, istər mənim tərəfindən, ikimiz də ümumi bir qərar gəldik. Bəli, həftəlik bütün məlumatlar, əslində, sevirəm həftə sonlarını, çünki bir həftə içində nə eşidirik, nə biliriksə, tez onları sözbazda çatdırmağa çalışıram. Son iki həftədə də Aksanadan yaman çox danışırıq. Yaxşı ki, çox şeydən özünün xəbəri yoxdur. Heç xəbərim yoxdur amma. Amma düşünürəm ki, yaxşı danışırsınız. Mütləq şəkildə bizim M-teatrdan danışırsınız, yəqin ki. Mütləq şəkildə. Mən buradan bir balaca bir məlumat da vermək istəyirəm. Əslində, çox gözəl oldu ki, bilsiniz necə, həyatda, yaradıcılıqda hər şey zəncirvari olanda həqiqətən də onun nəticəsinin, uğurun çox gözəl görürsən. İnsan özündə onu hiss eləyir. Bax, məsələn, mən sağ olsun bizim Azərbaycan Respublikasının xalq artisti Vidadi müəllim Həsənov, mənim ustadım, bizim ustadımız, müəllimimiz. Ay, xatın elə çox istəyirəm Vidadi müəllimi. Biz Vidadi müəllimlə ilk dəfə 2017-ci ildə Lal Yuxu serialında tanış olduq. O mənim atam rolunda idi və elə oldu ki, qismət belə oldu ki, yəni mən bu ilin martın sonundan artıq M-teatrın bir aktrisası oldum. Sağ olsun müəllim mənə çox inandı və biz belə deyək, çox çətin bir yol keçdik. Bu instinkt tamaşası həqiqətən də çox çətin bir tamaşadır və mən inanmırdım ki, mən onu eləyə biləcəm, amma müəllim mənə inandı və müəllim həqiqətən də insana o qədər gözəl motivasiya verdi ki, şəxsən mənim özümə və həqiqətən də mən çox şadam ki, mənim, bilirsiniz, bir çox insanlar ola bilsin ki, aktorlar, məsələn, mən artıq Dönənlər filmi mənim 13-cü filmimdir ki, harada ki, mən baş roldayam. Və burada da bir haşiyə çıxmaq istəyirəm. Bir neçə hətta insan dedi ki, Aksana özünü həsr elədi artıq teatra. Teatra. Bundan sonra çətin film çəkər. Yox, yox. Və bu anda da birdən-birə Dönənlərin tizə çıxdı. Və onu da bax demək istəyirəm ki, bilirsiniz necədir? Bu artıq 13-cü film olduğuma görə, təbii ki, məni bir çox rejissorlar, aktrisa kimi filmləri dəvət edirlər, o heç. Və bir çox aktorlar da, məsələn, gəlib çəkiləndə, eşitləndə ki, Aksana da orada, çox canla başla da çəkilirlər və istəyərlər mənlə işləmək, yəni bunu açığı deyim. Amma teatr elə bir şeydir ki, və mən həqiqətən də ilk o teatrında ulduzları var da, o teatrın ulduzlarının da biri, məsələn, Oktay Mehdiyevdir, biri Ziya Ağadır və mən çox sevindim ki, mənim partnerum peşəkar aktor oldu Ziya Ağa. Bilirsiniz, bu çox böyük bir şeydir, düz demirəm, Fahir. Əlbəttə. Bir təcrübənin və uğurun bir hissəsidir. Aksana deyir ki, teatrda mənə rəqib çıxa bilən varsa gəlsin. Yox, əstəfrola, yəni həqiqətən də bu, bilirsiniz necə, və müəllimin inamı mənə, müəllimin verdiyi mənə o biliklər, verdiyi mənə o bütün emosiyalar və bu tərəfdən partnör əgər peşəkardırsa, sənə onu ötürürsə, o energetikanı sən hiss eləyirsənsə, yəni burada uğur 99% var. Yəni, bir faizdəki o force major söhbətlərdir. Sevgi var da, işə olan sevgi də başlıq. İşə olan sevgi var, bəli. Hər sahəyə aiddir bu. Və burada olan həmən o məşqlər ki var, o bizim Vidadi müəllimin böyük bir rolu oldu. Və bilirsiniz, mən Geri Dönənlər filmində çəkiləndə, məsələn, Farizlə biz artıq 2008-ci ildən dostluq eləyirik.
Yani görün neçə ildir. Yani bu çok yakın dostumdu benim Fariz. Həqiqətən də elə də ki var. Ve Fariz benim bütün uğurlarımı görüb. Hatta Fariz'in filmlerde de çekilmişim ben. Ve benim elə filmlerim olub ki Fariz onun senarist kimi de orada senarisi yani yazdı. Uğur getirip. Ve uğurlu insanlar olan da adamın etrafında. Ve Fariz bana deyəndə ki Aksana burada sen tamamıyla bir başka bir çok yaxşı bir oyun gösterdin. Yani çok fərqliydin. Çox mənə bilirsiniz necə yəni xoş gəlir. Çünki mən bilirəm ki bu uğur mənim dönənlərdə olan obrazımın uğuru, mənim oyunumun uğuru teatrdan gəldi. Mən onu demək istəyirəm. Sən söz və qüvvə. Yəni Aksana bir neçə ay, 4-5 ay yoxsa biraz daha orada teatrda belə deyək bişməyi və orada ustadların rəndəsindən keçməyi filmdə oyununda özünü çox bir uza verib. Amma teatr aktorları da çox vaxt deyirdilər, o vaxt rejissorlar da qeyd edirlər ki, teatr aktoru filmdə oynaya bilmir. Yo, əsla. Orada bir neçə nəfər ola bilsin ki, belə bir nümunə var, amma bu demək deyil ki, bütün teatr aktorlarına bu şamil edilməlidir. Çünki filmlərdə biz o qədər artıq... Oktay'ın daha təcrübəsi çoxdur bu işdə. Haşanağa Turabov. Teatr aktör olub filmdə Cəray bəylə. Sonra Qəmlo rolunda Məlik Dadaşov. Məlik Dadaşov. Hamlet Xanızadə, hamısı teatr aktyorları olub. Amma filmdə kimlə işləmişdik? Məlik Xanla işləmişdik. Əksinə bilirsiniz, mən onu da qeyd eləmək istəyirəm ki, əslində o teatrda işləyən, teatrda çalışan aktyorlar, teatr təcrübəsi bilən aktyorlar mənə elə gəlir ki, hələ əsl aktyorlardır. Çünki əvvəlki kimi pafosunda danışıq onsuz da yoxdur. Yox, bilirsiniz necə, o başqa şeydir. Daha sadəlik var. Özüm arada gəlir, baxıram. Olar itib, o vaxtlar söz oyunları idi da. İndi artıq teatr dəyişilib. İndi improvizələr var, nə qədər improvizə var. Aktyorlara da yarışı yox. O vaxtlar da olurdu, söhbət yox. Amma indi sistem dəyişib, teatrda tamaşaların vaxtı da azalır, bir saatdir, bir saat 10 dəqiqəlik tamaşalar qururlar. Antraktsız, sürət zamanıdır. İndi əgər səhvim olsa düzəldərsiniz. Mən elə düşünürəm ki, teatrla kinonun arasındakı fərq. Elə bilirəm ki, biri aranjmanlı hazır mahnıdır. Yəni o filmdə artıq. Çünki orada neçə dənə dublyozda deyil, ən yaxşısını verməlidir də alınanı, düzdür. Biri ikinə yerində eləyirsən. Amma o bursa artıq 3 dəfə, 5 dəfə bu səhnədə, yəni düzdür, orada tamaşasız məşq edirsən, amma orada səhv də ola bilərdi. Düzdür, artıq o səhv getdi. Əlbəttə. Elə bilirəm, biri canlı ifadı. Bir dənəsə orada deton getdi, getdi də. Bəli, canlıda səsin də batdı, nə bilim, hansısa söz yadından çıxdı. Ondan daha çətindir, mənim fikrim. Teatr əlbəttə çətindir. Teatr məktəbdir, təməldir. İnsanlar canlı göz-gözə gəlir. Bir də hansısa bir filmdə oynuyorsan, deyirlər ki, məsəl üçün, sənin də hadisən budur, halın budur. Onu həmən sənin rəftdə var hazır. Çünki teatrda, tamaşalarda belə məşqlərin çox olub. İndi Aksana xanım, Allah vidadı müəllimin canı sağ eləsin. Allah onun canı sağ eləsin. Həm də mənim müəllimim olub. Yəni Aksana özü bəlkə də bir 2-3 tamaşadan sonra daha fərqli olduğunu özü hiss eləyəcək, şəxsən bir aktrisa kimi özü hiss eləyəcək. Yəni teatr bu o deməkdir. Bəli. Necə artıq o öyrəşib o səhnəyə? Məsələn, mən çox bəyənirəm Aksana səhifəsində tez-tez o afişaları filan görəndə ağlıma gəlir o filmlərdə həmişə afişalar olur, teatrın ulduzu. Mən belə baxıram, sən də artıq üzü o tərəfə geyirsən, emteatr elə bir ki, az qalıb, dönəcəksən oraya. Canım, mən teatr fəaliyyətim oldu 2 ilə yaxın. O vaxtı. Bir də ki, onu da demək istəyərdim ki, burada bizim emteatrda müstəqil teatrımızdır. Yəni, emteatr açıqlaması odur ki, mənim teatrım sənin teatrındır. Vidadi müəllimin rəhbərliyi olan bir teatrdır və bizim tamaşalarımız daimi var, bizim çox gözəl tamaşalarımız var və onu da qeyd eləmək istəyirəm ki, 18-i olacaq Yad Qadının Məktubu, Stefan Zweig'in əsərinə uyğun bir tamaşamızdır. 24-ü vidalaşmadan getməyin, Oktay bəyin solo tamaşasıdır, mono tamaşasıdır və 25-i isə instinkt tamaşası olacaq. Mən instinktə gəlmək istəyirəm, mənə uyğunlaşdıra bilərsiniz. Sizin o iş qrafikinizlə, valla bizim iş qrafikimiz uyğun düşmür. Yanvarda var instinkt. Olacaq, inşallah olacaq. Yanvarda heç bir işim hələ ki yoxdur. İnşallah gəlib baxarsın, inşallah. Xahiş edirəm. Və Dönənlər filmi də elə məncə, elə teatrın da
filmin de bir karşılığıdır. Çünkü orada bir masanın etrafında baş verirse her şey. Bir mekanda. Bir mekanda. Aa, bir de xayiş edelim, onu da mütləq demeliyim ki, bax, Geri Dönənlər filminde M teatrın 4 aktörü olub. Yani baş rolda. Bax, biri Oktay Mehdiyev, Ziya Ağa, Günay Əhməd və mən. Günay Əhməd ümumiyyətlə M teatrın yaranandan ilk addımları atılandan 2016-cı ildən mən elə bilirəm ki, Ziya Ağa ilə Bir Gecənin Ağılı oynayıb. Yəni ki, o da çox istedadlı aktrisadır və Günayı mən çox bəyənirəm. Məsəliyyə tamaşamız var idi. Günayı pərdədə izləmişdik. Hansı tamaşadaydı? İkinci pərdə. Ah, mən çox sevirəm o qızı. Yəni demək istəyirəm ki, bax, 4 aktor, bildiyiniz 4 aktor, mən məsələn Vidadi müəllimin tələbələridir. Yaxşı, niyə geri dönənlər? Vaxtımız azdır deyə sinema hər şey. Onu geri dönərsən. O qapını döyən mən bildim kimdir. Qaynanalar, qaynatalar deyir 100%. Hə, gəlib uşaqlarını aparmaq. Yox, Kim geri dönür orada? Niyə geri dönənlər? Onlar da... Fariz, məncə deməyə qoy, marağa qalsın, qoy, baxsın. Məncə deməyə qoy, qaldı qapı döyməyə, qapı döyməyə. Sözü o qədər yalan yerimdir ki, bu film ərəfəsində o qədər qapım döydü ki, amma heç birindən istədiyimiz nəticəni əldə eləmədik. Deyim ki, hələ ki, film gedəcək Park Bulvarda, Metroparkda, Nizami Kinoteatrında və... Flame Towers'da. Ha, Flame'de gedəcək. Bir də ki, Bakıxanov qəsəbəsində yerləşən Aygüm City-də gedəcək. Bir də biz belə bir qərara aldıq ki, əgər kim qala günü 28 dekabrda Nizami Kinov mərkəzində, kim istəsə qala gecə günü filmin aktorlarınla bir yerdə filmi iç premierada baxsın, orada bir 100 bilet ayırmışıq, o satışda olacaq. Və bir də, hər dəfə film təqdimatlarında mən bunu dilə gətirirəm. Xahiş edirəm, bütün ətraf böyükdür onsuz da. Farizin də ətrafı böyükdür, Aksananın öz ətrafı var, Oktay Məminli bütün teatr kollektivi ondan rica eləyəcək. Heç kim bilet istəməsin. Çox xahiş edirəm sizdən, nə olar? Valla o qədər də baxa deyil. Bu insanların orada əməyi var, bu insanların orada alın təri var. Ən azından gördüyünüz aktorlardan əlavə, orada kadr arxasında işləyən o qədər insan var. Onların əməyinə saygı olaraq, ən acığım gələn moment odur ki, zəng vurub hamı bir-bir başlayacaq bilet istəməyə. Dəvətnamə verin, bilet verin. O bildiyində ən yaxınlar ola bilər öz dəstələri, öz ən yaxın iş yoldaşları. Amma xahiş edirəm sizdən, yəni, gedib o pulu verib bileti alıb baxmağın ləzzəti başqadır. İnanın ki, Sevgi romanında mən o qədər rəfiqələrimə bilet aldım ki, hər ay hamısını cibimdən pul verib bilet alırdım ki, yəni oradan o nə qalır ki, heç nə onsuz da yoxdur ki. Ucuzdur, biletlər də ucuzdur, bayram, üstəlik bayram günlərinə düşür. Yəni, ailənizə qıyıb onu eləmirsinizsə, mənim daha sizə sözüm yoxdur. Bir də bir dənə də şey qeyd edəyim, çox özür istəyirəm. Yəni, özəl film sektoruna ARB televiziyasının və ATV televiziyasının dəstəyi danılmazdır. Yəni, doğrudan da bu filmdə PR məsələlərində, reklam məsələlərində yəni ki, çox yaxşı şərait yaradır. Bu çox vacibdir film üçün. Bu çox vacibdir, əlbəttə. Çox sağ olsunlar, təşəkkür edirəm. Təşəkkür edirik. Bütün əməkdaşlara, sponsorlara təşəkkür edirik. Dəstək olan hər kəsə təşəkkür edirik. Bu bizim yerli məhsullarımızdır. Yəni, Azərbaycanın da adı nə yaxşı ki, o sıralamaya düşür. Yəni, bu bizim üçün də çox bir gururdur. İnanıram ki, az kinoteatrlarda getməyinə baxmayaraq, tamaşaçılar bizi yalnız qoymayacaqlar. Var olsun Azərbaycan tamaşaçısı. Məhz bu senari ilə yaşanılanlar var, xatirələr var. Başınıza gələnlər var. Hər kəs özündən bir şey götürəcək. Hətta indidən də deyim ki, kinoya da girəndə əziz kişilər, WhatsApp-ınızı yerli dibli silin girin, telefonun da səsini alın. Çünki sonra başınıza gələcəklərdən, yəni nə biz nə də film heyəti günahkar deyil. Deyərək, Dilarə xanım, sizə təşəkkür edirəm. Mən bugün sizə çox yer ayıra bilmədim. Şam restoranına təşəkkürlərimizi bildiririk. Bugün yenə Dilarə xanım gəldi və qeyri-adi yeməklər bizim üçün hazırladılar. Əllərinizə sağlıq. Var olasınız həmişə. Aydın Sani efirə yatıb qalıb gecikdiyi üçün güllərlə bu dəfəlik canını qutardı. Amma bir də mən sizi sözbazda görəcəm. Tetatet söhbətdə görüm, orada heç bir gülçək mənə təsir eləmir yəni. Bir xanım da olacaq, yoxsa əyb yox. İndi növbəti musiqini bizim gözəl istedadlı aktrisamız Aksanı xanımı həsr eləyərik. Onun simasında hamıya. Təşəkkür eləyirik. Neçə olmaz, ikimizi də yəni. Güllər ç
üçün təşəkkür edirik. Və bir də Ağ Çiçəyimə təşəkkür edirik. Əlbəttə ki, bizim artıq ailəmizin üzvünə çevrilən Ağ Çiçəyim, minnətdarıq sizə bu təravətli güllərə görə. Bəli, Aksanamın gülləridir. İyidə parfümə təşəkkürlər. Minnətdarıq. Azərbaycanda 17 satış nöqtəsində fəaliyyət göstərir. Yerli brendlərimizdən əlavə dünyaca məşhur olan ətirləri də buradan tapa bilərsiniz. Minnətdarlığımı bildirirəm sizin hədiyələriniz. Aksana xanımın ki, xüsusidir. Tamam. Gedəndə sən Allah götürmə. Aksana xanıma xüsusi gəlib. Təşəkkür edirəm. Onu da bura belə təyidim. Yox, yəni qadınla kişi fərqli deyil. Ona görə bu xüsusi qadınlar. Bəli, o xüsusi sizin üçündür. Təşəkkür edirəm. Verişimiz başlayanda da qeyd etdik və hətta bayaq da qeyd etdik. İnşallah ki, hər şey o qədər qaydasına düşsün ki, bizim otaylı bacı qardaşlarımız da İnşallah. Bu filmə ürəkdən baxa bilsinlər. İnşallah, inşallah. Bizim bu filmlərimizlə, onsuz da necə bizim ürəyimiz onlarla döyünür, onların da qəlbi buradadır. Bu filmlərə birlik olaraq, bərabər olaraq və bütöv olaraq baxa bilək. Və bizim şüarımız bugünkü günə aid olaraq Xankəndi istiqamətindəki aksiyaya qoşulmağa hazıram devizi ilə, haştağı ilə bugün verişimizə başladıq. Hazırda Azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatının nümayəndələrindən Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində keçirdiyi aksiya hələ də davam edir. Hətta bugün də səhər saatlarında artıq ikinci partiya aksiyaçılar da ora getdilər və hal-hazırda da oradadılar və biz bir daha demək istəyirik ki, bütün heyət olaraq da biz bu aksiyaya qoşulmağa sonuna qədər hazırıq. Təşəkkür edirəm hər birinizə. Təşəkkür edirəm Redens Butikə, Redens Ateliyə minnətdarlığımı bildirirəm. Yenə qeyri-adi pəncəklər. Mən biraz pəncək dəlisi olduğum üçün. Neçə vaxtı mən ancaq belə kəsik-kisik, qəşəng fasonlu pəncəklər göndərilər. Təşəkkür edirəm hər birinə. Redens Ateliyə də minnətdaram. Fəridə başda olmaqla, Reyhan xanım başda olmaqla öpürəm buradan. Sizi də çoxlu-çoxlu. Həh, Aydın Sani. Bircə dəqiqə də istəyirəm sizə vaxt ayırım. Necə gedir işlər? Yaxşıdır. Elə, yenə söhbət, mən Aydın Saniyə baxanda həmişə ağlıma bilirsiniz nə gəlir? Söhbət eləyən oğlan. Bu adam mahnılarında söhbət eləyir. Öz adamı ürəyindəkilər də belə şıb üzünə deyir. Mahnıda söz o qədər vacibdir ki, zümrüd. O qədər vacibdir ki, söz çox vacibdir. Ona görə də Aydın Saniyə söz adamıdır. Yəni onun istedadı da hamı bilir, bəyənir. Və mən elə bilirəm ki, o da mahnılarda ilk öncə sözü daha çox üstünlük verir. Çox vacibdir. Təşəkkür edirəm mənə də dəvət elədiyiniz üçün bu gözəl insanlarla, sənətkarlarla, sənətçilərlə bir araya. Ümumiyyətlə, mən heç vaxt efirdən, təbii ki, ARB televiziya doğma kanallardır, heç vaxt bir çağırış, bir səsləmə etməmişəm. Amma doğrudan da elə gözəl iş görüblər ki, bax, bu dəstək, bax, bu kollektiv. İlk növbədə onları alqışlayıram və... Mənimkilər ardasız. Alqışlayıram mənimkilər. Və istərdim bizi sevərlərdən, və dostlar hərdən indi olur da, məsəl üçün biz də bir vaxt baxırdıq ki, filan kəsin izi ilə getmək. Mən o bütün sevərlərimizi, bizi dinləyicilər, kimlər ki bizi dinləyirlər, onlara ürəklə deyirəm, mən yenə deyirəm, o kinoya qarşı zövqüm var, zövqü bir, yəni film seçəndə öz zövqümə söykənirəm ki, mən bu filmə baxdım və peşman olmadım. Bu anonsda gördüklərimizdən qat-qat maraqlı səhnələr var. Orada qat-qat maraqlı pərdələr var ki, qaçırmayaq, bəli, çünki həm də bayram qabağı lap əladır. Elə, mən elə deyərdim, elə ailəvi baxlası bir filmdir, çünki ən azından onu üçün qeyd edirəm, o Fariz bəyə bayaq qeyd edirdi ki, ola bilər orada kimsə nəsə belə qısqancılıq mövzuları, ən azından... Yeni ildə baxılacaq filmi. Bəli, ən azından qoy elə hədiyə eləsinlər. Yəni, artıq bir qızılcım söhbət olan kimi də qoy bu filmin... Etkisi təsirində olsunlar və barışsınlar. Yeni ilə rəfəsində hər kəsi kinoteatra dəvət edirik. Geri dönənlər, xoş dönürlər. Məncə çox zövqlü, çox möhtəşəm bir işdir. Peşəkarların çünki əlindən çıxıb. Bəli. Və Aydın Saniyə də təşəkkür edirik. Oqtay müəllim, Allah sizə can sağlığı versin. Sağ olun, var olun, var olun. Hələ bizim teatrlarımızın səhnəsində olasınız. Belə, hələ, neçə uzun vaxtlar.